Dubai Expo 2020 Dünya Sərgisində Azərbaycanın turizm imkanları tanıdılır. Bu məqsədlə Azərbaycan Turizm Bürosu və Yaxın Şərqdə turizm üzrə ixtisaslaşmış nüfuzlu şirkətlərin nümayəndələri arasında işgüzar görüşlər keçirilir. Növbəti işgüzar görüşlər aparıcı səyahət və turizm şirkətlərinin rəhbər şəxsləri arasında baş tutub. Azərbaycan və Birləşmiş Ərəb Əmirliyində turizm destinasiyalarının idarə edilməsi mövzusunda müzakirələr aparılıb. Tədbir Expo 2020 Dubai çərçivəsində turizmə və səyahətə həsr olunan silsilə tədbirlərinin ikincisidir. Nəhayət, canlı olaraq media nümayəndələri və tərəfdaşlarla görüşmək çox xoşdur. Bu tədbirdə biz regionun nüfuzlu turizm şirkətləri, səyahət agentlikləri, onlayn platformalarının nümayəndələri və rəhbər şəxsləri ilə görüşlər keçirdik. Onları Azərbaycan turizminə həsr olunan texnologiya və dayanıqlılığın turizmə təsirliyi panelinə dəvət etdik. Bundan sonra da Expo 2020 Dubai çərçivəsində Azərbaycan turizminə həsr olunan tədbirləri davam etdirəcəyik.